Optovoy mağazamızda bax, yenə də Cavid Şəmkir, bu həftə ikinci dəfədir Şəmkirə mal yolluyuruq. İstəsəz, yəni bütün bölgələrdən, yəni hər yerdə də mallarımızı göndərdiyimiz kimi sizə də istəsəz göndərə bilərik. Yəni topdan mağaza, yeni mağaza açanlar da əlaqə saxlaya bilərlər. 050 771 93 55 əlaqə nömrəmizdir. Sədərət Ticarət Mərkəzində sıra 5, korpus 2, mağaza 20. Yəni Şirniyyat tərəfdən də 5-ci sıraya daxil olub 30-40 metr gəlsəz mağazamızı rahat tapa bilərsiz. Burada bax Instagram səhifəmiz, YouTube səhifəmiz də, Instagram, YouTube səhifələrimiz bax burada var. Onu sürürsünüz. Bax bütün mallar 3 yazın. YouTube səhifəmiz bütün mallar 3 yazın. Sıra 5, korpus 2, mağaza 20 ünvanımızdır. Bütün mallar 3 yazın olan mağazadır. Optovoy bax hər cür koftalardır, çeşidlərdir. Hər cür mallarımız var. Nə vaxt istəsəz buyurub gəlib əlaqə saxlaya da bilərsiniz. Bax belə görürsünüz 500 ədəd, 1000 ədəd yolluyuruq bütün bölgələrə. Yəni bu qardaş artıq ikinci dəfədir ki, bax bu həftə yeni malımızdan aldı eləyib götürür. Hər gün yəni bax, hər gün çeşidlərimiz, hər gün də mallarımız gəlir. İnşallah sabah səhər səhərdə, bu gün ayın artıq 27-sidir. Sabah inşallah səhər səhər tezdən yenə də malımız, hər gün səhər səhər malımız gəlir. Yəni saat 9-da malları açırıq. Yəni mallar açanda da mağazamızda ola bilərsiniz. Yəni əldə eləyə bilərsiniz bütün çeşidlərdən. Buradan avtobusla, yəni biz göndəririk. Burada Şəmkir avtobusları, Gəncə avtobusu, bütün bölgələrin avtobusları var. Yəni buradan saat, məsəl üçün, səhər səhər malı yığdıq. 12-yə kimi, 1-ə kimi, məsəl üçün, avtobusa malı verir. Yəni çox müştərimiz deyir, bizlə əlaqə saxlayırlar, deyirlər ki, yəni bütün bölgələri necə göndərirsiniz? Yəni sizdən necə mal alıb, necə eləyək ki, göndərək, biz də burada əldə eləmək istəyirik Şəmkirdə ya Gəncədə, nə bilim, Axstafada, Tovuzda, bütün bölgələrdə, məsəl üçün, necə əldə eləyək, hansı maşına, necə göndərirsiniz, biz necə sizə pul ödəniş eləyək. Yəni ödəniş vasitəsində dedim, avtobusa pulu verirsiniz oradan, biz buradan pulu əldə eləyirik, biz də sizin malınızı buradan təhvil veririk maşına. Yəni siz mənim nömrə var, əlaqə nömrəsi var, məlumat almaq üçün də 050 771 93 55 əlaqə saxlayırsınız nömrəmizlə. Koftalar da bax, hər cür koftalardır, çeşid çeşid, fərqli-fərqli koftalarımız var, uzun, qısa modellər. Hər cür çeşidlərimiz var. Şalvarlar da bax belə bu cür uşağa, böyüyə hər cür koftalar da var, şalvarlar da var. Gəlib rahat əldə eləyə bilərsiniz. Topdan, yəni mağazaya, yeni mağaza açan müştərilər də əlaqə saxlaya bilərlər. Yəni nə qədər istəsəz mal verə bilər. Yəni daimi olaraq işləyən müştərilərimizə indirimlərimiz də olur. Yəni soruşurlar, çox müştəri deyir, indirim nə qədər olur, necə olur? Yəni biz ədədə görə, qardaş bax, 1000 dənə mal alıb 500-500 paketlərə yığıb vermişik. Vermişəm 2 manat 80 qəpiklə, məsəl üçün 2 manat 90 qəpiklə. İndi endirimlərimiz bax belədir. Əgər siz də indi satış üçün istəyirsinizsə, ya nə alsan 5 manat mağazası açır, bir nə alsan 4 manat mağazası açır. Yəni belə eləyir. Biz də buradan bütün bölgələrə bax, yenə də deyirəm, bir dəfə gəlib alıb qardaş, iki dəfə gəlib alıb qardaş, məsəl üçün, üçüncü dəfə biz özümüz yollayırıq. Malı seçirik, biz özümüz buradan maşına vururuq, məsəl üçün Şəmkir avtobusudur. Göndərəcəyik, bax, sabahlar inşallah Şəmkir avtobusu ilə malımızı göndərəcəyik. Optovoy da, topdan da nə qədər istəsəz mallar, bax, görürsünüz, bax, çeşid-çeşid, veşilkalarda da, manikenlərimizdə də hamısı var, rahat baxıb seçə bilərsiniz istədiyiniz malı.